Mən ə, ümumiyyətlə özümə nəyisə uğur kimi ə, qəbul edə bilmirəm. Mən nə zaman uğurlu və ya uğursuz olduğumu biləcəm o zaman ki bu dünyadan köçdüyüm zaman. İndi mən nə dərəcədə uğurluyam, uğursuzam deyə bilmərəm çünki uğur mənim üçün ə, həyatı uğurla başa vurmaqdır. Ə, uğurlu sonluq kimindirsə ə, uğurlu sayılır. Ə Quranda ayə var vel aqibətül lil muttaqin. Xoş aqibət, yaxşı aqibət təqvallara aiddir. O zaman bəllə olacaq ki, mən uğurluyam, yoxsa çox zaman ki, eee o, o sonluğa çata biləcəm. İndi deyə bilmərəm. İnsanlar nə isə mənim üçün uğur hesab edə bilər, amma mən ə, o, o uğur sayılan şeyləri özümə uğur bilmirəm. Hələ adam insan özü barədə də qeyr-müəyyənlik olur ki, görəsən axırım nə olacaq? Bu sual hər bir insana özünə verir. Axırda bəlli olacaq ki, kim uğurlu, kim uğursuz. Ona görə də hələ heç nəyi özümə uğur kimi qəbul edə bilmirəm.